Kanalımıza daha bir vətəndaş müraciəti daxil olub. Şikayətçi Tərtər rayonu Seydinli kənd sakini, 2-ci qrup Qarabağ əlili Abdullayev Əsgər Hüseynoğlu Tərtərin icra başçısından şikayətçidir. İcra başçısının qudurğanlığını Prezidentimiz nəzərə alsın ki, Qarabağ əlinə necə hürmət edir. Müraciətinə baxmır, vətəndaş adiyyatı orqanlardan, hörmətli cənab Prezidentimizdən kömək istəyir. Biz də kanalımız adından ümidvarıq ki, problem tezliklə öz həllini tapacaq. Vətən müharibəsinin arxa cəbəsini istirasiyən 2-ci qrup 50-lər 1947-ci ildə Ali Sovetin qərarına məni qələbə meydanına təltib ediblər. 1961-ci ildən mən bu Seydimir kənddə yaşayıram. Bu darvaza o vaxtdan açı olubdur, yolda. Mənim işlək yolum bura olub. Oturum buradan gətirirəm. Lazım olanda malın zibilini buradan çağırıram. Azər Selvidin işçiləri 1917 ildə bu yolu remont edərkən bu yolu açı saxladılar. Sonra icra başçısı dedilər ki, 2000 pul istəyir. 2000 pul verməsən bağlayacaq. Mənim də gücüm çatmadı 2000-ə. Mənim 210 manat pensiya alıram. Ondan işıq pulu, qaz pulu verirəm. Artıq mən artıra bilmirəm. Mənim nəvələr var, məkarlıdır. Özümü dolandırmaq, güclə dolandırmaq. 2000-i mən harada yığıb verəydim ona. İndi o vaxtdan, indiyə qədər mən bu yolu bağlayacaq. Xahiş edirəm. Əgər o aidiyyəti olan orqanlar, dişçiləri, mənim bu yox. Mən sizdən bir xahişim var. Mənim bu ifadələrimi Azərbaycanın prezidenti İlham Əliyevə və onun xanımı Mehriban Əliyevə mənim bu şəhətimi, mənim bu ərzəmi ona çatdırın. Mənə kömək eləsinlər.